Avtoritar rejimlərdən qaçıb can qurtarmaq mümkündürmü? Ötən həftə jurnalist Əfqan Sadıqovun viza almasına bir neçə gün qalmış, gecə ilə Tbilisidən Bakıya deportasiya edilməsi bu mövzunu yenidən aktuallaşdırıb. Jurnalistin vəkili Tamta Mikeladzenin sözlərinə görə, hadisələrin sinxron inkişafı baş verənlərin əvvəlcədən planlaşdırıldığını və Gürcüstanla Azərbaycan hakimiyyətləri arasında koordinasiya olunduğunu göstərir. 2026-cı ilin aprelin 1-də Azərbaycan gözlənilmədən Əfqan Sadıqova qarşı əvvəllər açılmış cinayət işini dayandırıb və bu barədə Gürcüstanı məlumatlandırıb. Aprelin 2-də bu məlumat Sadıqovun özünə çatdırılıb. Aprelin 3-də məhkəmə onun barəsində girov və hərəkət məhdudiyyətini ləğv edib. Aprelin 4-də Əfqan Sadıqov saxlanılıb və bir neçə saatdan sonra Azərbaycana deportasiya olunub. Azər TV YouTube portalının rəhbəri Əfqan Sadıqov əfv sərəncamı ilə azadlığa buraxılandan sonra 2023-cü ilin dekabrında Tbilisiyə köçmüşdü. Rəsmi Bakı 2 il idi Gürcüstandan jurnalistin ekstradisiyasını tələb edirdi. Avropa məhkəməsi Əfqan Sadıqovun Bakıya ekstradisiyasını qadağan edəndən sonra Gürcüstan jurnalisti ölkədə girov kimi saxlayırdı. Amma bu Gürcüstanla Azərbaycan arasında baş verən ilk səs-küylü hadisə deyildi. 9 il əvvəl jurnalist Əfqan Muxtarlı Tbilisidən oğurlanıb Bakıya gətiriləndə çoxları bu davranışı iki qonşu ölkənin hakimiyyətlərinin mafiya mahiyyəti ilə izah etmişdilər. Azərbaycan hakimiyyətinin açıq tənqidçilərindən olan jurnalist Əfqan Muxtarlı 2017-ci ilin mayın 29-da Gürcüstanın paytaxtında naməlum şəxslər tərəfindən oğurlanmış, bir gün sonra isə Bakıda həbsxanada olduğu müəyyən edilmişdi. Bu hadisəyə görə Azərbaycan hakimiyyəti ilə yaxın biznes əlaqələri olan Hakim Gürcü Arzusu hökuməti, beynəlxalq təşkilatlar, Avropa Birliyi və Avropa Şurası tərəfindən ciddi tənqid olunsa da, avtoritar siyasi xətt yürüdən Gürcüstan hakimiyyəti Sadıqov işində də mahiyyət etibarilə yenə eyni addım atdı. Yeri gəlmişkən, Sadıqovun Bakıya təhvil verilməsindən bir gün sonra, aprelin 6-sında İlham Əliyev rəsmi səfər çərçivəsində Tbilisiyə getmişdi. Əliyev 2023-cü ilin oktyabr səfərində Demokratik cəbhədə yer alan Gürcüstan prezidenti Salome Zurabishvili ilə görüşməmiş, yalnız baş nazir və hökumət nümayəndələri ilə görüşlər keçirmişdi. Azərbaycan 2024-cü ilin parlament seçkilərindən sonra Gürcü rəsmilərinin səfər etdiyi azsaylı ölkələrdən biridir. Həmin seçkilərin ədalətli keçirilməməsinə görə Gürcü Arzusu hökumətinin legitimliyi beynəlxalq səviyyədə şübhə altına alınıb. Bəs Azərbaycan hakimiyyəti üçün tənqidçilərin xaricdən ölkəyə gətirilməsi niyə belə vacibdir? Sabiq diplomat və siyasi ekspert Nahid Cəfərov hesab edir ki, bu güc nümayişidir. Dünyadakı qeyri-müəyyən geosiyasi vəziyyətə fürsət pəncərəsi kimi baxan Əliyev çalışır ki, ona qarşı olan tənqidi səsləri kəssin. Dövlət başçısı xarici bir ölkəyə gedir. Həmin ölkənin rəhbərliyi İlham Əliyevə jest etmiş olur. Ona tənqid edən bir jurnalisti paketləyib Azərbaycana göndərir. Bu İlham Əliyev üçün həddindən artıq vacib bir jest olduğu üçün Gürcüstan hökuməti buna gedir. Bir anlıq düşünəndə bir ölkənin xarici siyasətində görün nə qədər əhəmiyyətli bir elementdir ki, xaricdə yaşayan, məni tənqid edən insanlar susturulsun. Azərbaycan hökuməti tək Gürcüstanla yox, postsovet məkanındakı digər avtoritar rejimlərlə də işbirliyindədir. 2024-cü ildə Rusiya Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkin Bakıda İlham Əliyevlə görüşdükdən sonra demişdi: İndiki şəraitdə kəşfiyyat və əks kəşfiyyatın əsas vəzifələrindən biri xaricdə anti-Rusiya və anti-Azərbaycan xarakterli təxribatçı aksiyaları vaxtında aşkarlamaq və önləməkdir. Sistemdən kənar müxalifətə qarşı birgə səyləri gücləndirməyin vacibliyidir. Narışkinin Bakıdakı çıxışına qədər Azərbaycan rəsmiləri xaricdəki tənqidçilərini açıq şəkildə hədələməkdən çəkinirdi. Rusiyanın baş çekistinin Bakı səfərindən sonra rəsmilərin ritorikaları kəskin şəkildə sərtləşdi. Amma xaricdə yaşayan tənqidçilərə qarşı səslər Narışkinə qədər Milli Məclisdən ucalmağa başlamışdı. Deputat Zahid Oruc parlamentdə siyasi mühacirləri hər cür zərərsizləşdirmək üçün legitim hədəflər adlandırmışdı. Əgər prezidentin şərəf və ləyaqətini qorumaq üçün məhkəmə və hüquq orqanlarının mexanizmləri nəşə vermirsə, onda təhqir laboratoriyaları legitim hədəflər kimi hər cür zərərsizləşdirməyə açıq elan olunmalıdır. Xaricdəki tənqidçiləri susturmaq üçün transmilli repressiyalara əl atan avtoritar qruplar, o cümlədən Rusiya, Belarus, Azərbaycan və Orta Asiyadakı rejimlər saxta cinayət işi əsasında qiyabi məhkəmə hökmləri çıxarır, Interpol sistemindən sui-istifadə etməklə ekstradisiya tələbləri qoyur, ümumvətəndaşlıq pasportlarını etibarsızlaşdırır,
konsulluq xidmətlərindən imtina edir, xaricdə yaşayan siyasi mühacirlərə qarşı sui-qəsdlər həyata keçirirlər. Avtoritar liderlər hüquqi yollarla istəklərinə nail ola bilməyəndə aqressiv addımlara əl atırlar. Məsələn, Londonda Andrey Litvinenko və Sergey Skripalın zəhərlənməsi buna nümunədir. Yaxud 2021-ci ildə məşhur Nexta kanalının baş redaktoru Roman Protaseviçin göyərtəsində olduğu təyyarə Belarusun hava məkanından uçarkən Aleksandr Lukashenkonun göstərişi ilə qırıcı təyyarələr vasitəsilə yerə enməyə məcbur edilmiş və tənqidçi jurnalist həbs edilmişdi. Oxşar nümunələr Azərbaycan təcrübəsində də baş verib. Azərbaycan hakimiyyətinin sərt tənqidçilərindən biri olan hüquq müdafiəçisi Vidadi İskəndərli Fransada evində qətlə yetirilib. Fransada yaşayan digər siyasi mühacir, bloger Məhəmməd Mirzəliyə qarşı 2 dəfə sui-qəsd cəhdi olub. Bu nümunələr göstərir ki, avtoritar liderlər təkcə öz ölkələri və vətəndaşları üçün təhlükə deyil. Onlar həm də digər ölkələrin suverenliyini təhdid altında qoyurlar. Avropa Parlamenti ötən il ilk dəfə avtoritar rejimlərin Avropadakı tənqidçilərini susturmaq üçün istifadə etdiyi transmilli repressiyalara qarşı mübarizə üçün ilk qətnaməsini qəbul etdi. İndi hüquq müdafiəçiləri, jurnalistlər, ictimai fəallarla yanaşı elm adamlarına, vəkillərə qarşı da repressiyalara start verilib. Azərbaycan hakimiyyəti Türkiyədə çalışan araşdırmaçı Fazil Qasımovun, jurnalist Rauf Mirqədirovun, müxalif siyasətçi Gültəkin Hacıbəylinin, milli azlıqlar üzrə tədqiqatçı talışşünas İqbal Əbilovun həbs edilərək Bakıya təhvil verilməsinə nail ola bilib. Siyasi təhlilçilərin fikrincə, avtoritar hakimiyyətlərin xaricdə yaşayan tənqidçilərini təqib etməkdə məqsədləri həm də mühacirlərə daim nəzarətdə olduqlarını xatırlatmaq və onların psixoloji müvazinətini sarsıtmaqdır. Milli Məclisin deputatı Elman Nasirov Əfqan Sadıqovun deportasiyası ilə bağlı danışanda da buna işarə edib. Bu, xaricdəki digər blogerlərə də siqnaldır. Onlar da təşviş keçirirlər, həyəcan içindədirlər. Görürlər ki, Azərbaycan dövləti nəyi nə vaxt edəcəyini çox gözəl bilir. Bunun üçün sadəcə zaman lazımdır.